Ukraynanın müdafiəsi üzrə təmas qrupunun Ramstein formatı da adlandırılan 3-cü iclasında 50-yə yaxın ölkənin müdafiə nazirləri Kiyevə yeni silahların verilməsini müzakirə ediblər. Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin və Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri Mark Milley Brüsseldə keçirilən mətbuat konfransında Ukraynaya yeni hərbi yardımın göstəriləcəyini açıqlayıblar. ABŞ Ukraynaya əlavə 1 milyard dollarlıq təhlükəsizlik yardımı paketi verəcək deyə Lloyd Austin bildirib. When you're in the fight, you can never get enough, and you can never get it quick enough. So, but having said all that, onun sözlərinə görə yeni paketə 18 haubitsa, həmçinin 46 min ədəd 155 millimetrli patron daxil olacaq. Ukraynaya çoxsaylı reaktiv yaylım atəşi sistemləri üçün idarə olunan mərmilər də göndəriləcək. Almaniyanın müdafiə naziri Kristina Lambrecht isə Ukraynaya 3 Mars 2 reaktiv yaylım atəşi sistemlərinin ayrıldığını açıqlayıb. Paketdə həmçinin bu sistemlər üçün yüzlərlə raket, ehtiyat hissələri və Ukrayna hərbiçilərinin təlimi daxildir. Ukrayna Müdafiə Naziri Alexey Reznikov Brüsseldə NATO-nun baş katibi Jens Stoltenberg ilə görüşüb. Nazir görüşün məhsuldar keçdiyini vurğulayıb. Karfagen məhv ediləcək. Bizə heç kim mane olmayacaq. Avro-Atlantik məkanın təhlükəsizliyi bizim əlimizdədir. Bu əllərə daha ağır silahlar verilməlidir, deyə Reznikov Twitter hesabında yazıb. Amerika Birləşmiş Ştatlarının əlavə 40-dan çox dövlət Ukraynaya birbaşa müdafiə dəstəyi verir. Bu barədə Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken'in bəyanatında deyilir. ABŞ-nin eləcə də 40-dan çox müttəfiqi və tərəfdaşının təhlükəsizlik yardımı Ukraynanın müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü qorumaq üçün mövqeyini gücləndirməkdə davam edir, deyə bəyanatda bildirilir. Xavər Əliyeva, Ləman Təmirzadə, ASTV Xəbər.